Azərbaycan Dövlət İqtisad Universitetində Qarabağ Azərbaycandır devizi altında kütləvi vətənpərvərlik tədbiri keçirilib. UNIQ və Səs Media qrupunun birgə təşkilatçılığı Müdafiə Nazirliyinin təşəbbüsü ilə baş tutan tədbirdə ümummilli lider Heydər Əliyevin və Respublikamızın müstəqilliyi, ərazi bütövlüyü uğrunda şəhid olanların xatirəsi bir dəqiqəli sükutla yad edilib, dövlət himni ifa olunub. Prezident İlham Əliyevin oktyabrın 3-də Soçidə Valdai Beynəlxalq Diskussiya Klubunun 16-cı illik toplantısında çıxışından fragmentlərdən ibarət səs televiziyasının hazırladığı video çarx nümayiş olunub. Cənab Prezidentin tədbirə damğasını vuran Qarabağ Azərbaycandır və nida işarəsi sözləri isə artıq bir şüarə çevrilib. Является исторической, исконной азербайджанской землей. Так что Карабах – это Азербайджан. Tədbiri giriş sözü ilə açan UNIQ-in rektoru, iqtisad elmləri doktoru Profesor Ədalət Muradov söyləyib ki, bugün Azərbaycanda elə bir vətəndaş tapılmaz ki, torpaqlarımızın işğaldan azad olunmasını istəməsin. Onun sözlərinə görə, hər bir vətəndaş Ali Baş Komandanın əmrini gözləyir. Oktyabrın 3-də Prezident İlham Əliyevin Soçidə Valdai Beynəlxalq Diskussiya Klubunun tədbirində etdiyi çıxışına toxunan rektor söyləyib ki, ölkə başçısı Ermənistanın baş naziri Nikol Paşinyana cavab olaraq Qarabağ Azərbaycandır və nida deyərək qəti fikir ortaya qoydu. Ədalət Muradov vurğulub ki, Prezident İlham Əliyevin bu çağırışı milli ideya statusuna, milli şura çevrilib. Milli Məclisin sədr müavini Bahar Muradova söyləyib ki, son günlər Azərbaycanda milli ideya şüara çevrilən ifadə ilə bağlı mühüm tədbirlər həyata keçirilib. Bahar Muradova qeyd edib ki, bugün bütün dünya anlayır ki, Qarabağ heç zaman Ermənistanın və ya müstəqil ola bilməz. Qarabağ Azərbaycanındır və ərazi tövbəyimizdir. Daha sonra Səs Media qrupunun rəhbəri, fəlsəfə üzrə fəlsəfə doktoru, KİVDF-nin müşahidə şurasının üzvü Bəhriz Quliyev çıxış edərək vurulub ki, bugünkü əmrəlik Azərbaycan prezidentinin Qarabağ Azərbaycandır və nida ifadəsinin təntənəsidir. O bildirib ki, dövlət başçısı İlham Əliyev Soçidə Valdai Diskussiya Klubunun tədbirində Ermənistanın baş naziri Nikol Paşinyanın anormal və daxili auditoriya hesablanan fikirlərinə qarşılıq olaraq nida işarəsi qoydu. Bu, Azərbaycanın diplomatik qələbəsinin, iqtisadi inkişafının, xalqının öz liderinə sevgisinin nidası idi. Bu, Ali Baş Komandanın öz xalqına, ordusuna əminliyinin nidası idi. Azərbaycan Respublikası Dağlıq Qarabağ bölgəsinin Azərbaycanlı icması İctimai Birliyinin idariyyətini sədri Turad Gəncəliyev isə söyləyib ki, bugün Azərbaycan xalqı tezliklə öz torpaqlarına qayıdacağına əmindir. Sonra rəqs kollektivlərinin və solistlərin iştirakı ilə Qarabağ Azərbaycandır adlı bədii xoreoqrafik kompozisiya nümayiş etdirilib. Nailə Məhrəmova, Orxan Elxanlı, Səs TV.